Bu ilin məhsulu üçün Muxtar Respublika üzrə 36753 hektar sahədə taxıl biçini aparılacaq ki, bunun da 26265 hektarını buğda, 10488 hektarını isə arpa əkinləri təşkil edir. Taxılın vaxtında yığılması üçün 106 taxıl biçən kombayn, 602 traktor eləcə də digər texnika və avtomobillər hazır vəziyyətə gətirilib. Naxtəvan Muxtar Respublikası Kənd Təsərrüfatı Nazirliyində yaradılan qərargah taxıl biçininin optimal müddətdə başa çatdırılmasına ciddi nəzarət edəcək. Həmən Qaravçay taxıl biçinə qədər Bölgələrimizdə torpaq mülkiyyətçiləri ilə, sahibkarlarla görüşmüş, onların ixtisahi ilə taxıl sahələrinə baxış keçirilmiş. Hansı ərazilərdə taxıl bitisinə tam taxıllar qurub bitinə hazır vəziyyətə gətirilibsə, onlar haqqında ətraflı məlumat verilmishdir. Bitinin gedişatı onu demək əsas verir ki, əvvəlki illərdən fərqli olaraq 2020-ci ilin məhsulu üçün yüksək məhsul gözlənilir. Taxıl biçini ilk olaraq Muxtar Respublikanın Babək, Urdubad, Cufa və Kəngərlər rayonlarında aparılır. Digər rayonlarda taxılın yetişmə fazası başa çatdıqdan sonra yığım başlanılacaq. Qeyd edək ki, Muxtar Respublikada suvarma şəbəkələrinin genişləndirilməsi və kənd təsərrüfatı texnikalarının lezink yolu ilə torpaq mülkiətçilərinə verilməsi taxılçılığa marağı artırıb. Ütənəlin poyadında 3 hektar Açı nəmişəm. Sübsidiyamızı verib dövlət sağ olsun. Texnik kombizin dialı bitin başlamışıq. Məhsulvarımız yaxşıdır. Su varmışıq. GD-dəki Naqçivan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığına uyğun olaraq bu ildən taxılın alış qiymətində artımlar olub. İstehsalçılardan buğdanın 1 kq-ı 38, arpanın 1 kq-ı 35, qarğıdalının 1 kq-ı isə 40 qəpikdən qəbul edilərək dəyəri yerində ödəniləcək. Novruz Məmmədov, Elçin Baqşalıyev, xəbərlər.